Salam hörmətli izləyicilər, sizlere yeni satışa çıkmış 3 otaqlı mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalan şəhərində yerləşir. Xırdalanda Avpark yaşayış kompleksində. 3 otaqlı mənzildir. Ümumi sahəsi 97 kvadratmetrdir. 11 mərtəbəli yeni tikilmiş binanın 10-cu mərtəbəsində yerləşir. Bura mənzilin giriş qapısıdır. Mənzilə daxil olarkən sol tərəfdə sanitar qovşaq yerləşir. Mənzil şəxsi istifadə üçün təmir olunub. Gördüyünüz gibi bütün aksesuarlar qurulub. Qanuni 3 otaqlı mənzildir. Döşəməsi laminatdır. Bura mənzilin yataq otağıdır. Mənzil Xırdalan şəhərində prospektin kənarında yerləşir. Mənzilin baxışı da prospektdədir. Bura mənzil ikinci yataq otağıdır. Tam yaşayışlı binada yerləşir. Binada qaz, su, ışıq fasiləsizdir. Sürətli lifti var. Burada mənzilin mətbəxi yerləşir. Mənzilin istilik sistemi kombidir. Burada mənzilin eyvanı yerləşir. Mətbəxin döşəməsi stipolla təchiz olunub. Mənzilin qonaq otağını sizə təqdim edim. Bura mənzilin qonaq otağıdır. Mənzilin sənədi Avpark yaşayış kompleksinə məxsus olan müqavilə sənədidir. 11 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. 97 kvadratmetr ümumi sahəsidir. Qanuni 3 otaqlı mənzildir. Mənzilin qiyməti 90.000 manatdır. Ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olunan nömrələ əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.